gelir içerse de yedirtiriz. Hamınızın tabrikleri, kurban deyimleri, hoş arzular, artık bir de buralara kayıtmayasınız. Sağ olun, sağ olun, sağ olun. Çeşitli götürürler, bir onu götür cebin siz. Səhətinizdə hər hansı bir irəliləşlər var mı? Ciddi irəliləş yoxdur burada. Bir müddət, müəyyən müddət alınmaq yaxın qarşılaşma oldu. Axı vaxtda yenə alınmaq. Yəqin ki, bundan sonra nə etmək planınız var ilk növbədə? İlk növbədə hələ ki, malizəm də var. Sonra təbii ki, tədbək qalınmaq. Yəni, jurnalist peşəsi sayəsində. Ümumiyyətlə, sizə verilmiş iqtihan üzrə bir daha özünüzdə, yəni... Təfsirini bilmirəm. Sifarişlər həbs edir və nə qədər ki, Azərbaycanda korrupsiya başına alırlar, nə qədər korrupsiya. Ümumiyyətlə, yaxşı olur bunun vəziyyəti. Bayan təzirxanasında müəyyən problemlər var, amma iqtisadi məhsində burada ixtisaslaşdırılmış müalicə məhsində saxlanma şəraitində problemlər var. Mənim müalicəm 2 ay yarım. Sizin sağalma ehtimalınız var mı, yoxsa sadəcə müalicə olmaq? Sağalma ehtimalı var, sadəcə xəstəliyin resitivinin böyük ehtimalı var. Yəni, təkrar qalxması ehtimalı var. Qardaşı bilir, nə? Qardaşı bilir, nə? Hanım, tam bilirsin, hanım. Və qara, hanım. Hə, burada. Mushviq. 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 Ha, bu sürü çekim oluyor değil mi? Bu çekim falan bile değil mi? Değil mi? Arzınız mı? Fatih, bak eline. Dik bak.
Kolejden bir şey var. Ne şu da ne? Burada değil. Sizden de burada Görmüş, sen cebine kaldırın. Parmağını derler gibi korkan aparatı sürüyor. Diye fırtmaya bak. Ben ailesine dedim ki müşfik yani bu illere sadece günahım var bu üçün yani beni dereceler vermeyecekler. Bu ilkesin mazurunu aldı inşallah. Özlü ayaklaşmaya derse sağ olun.